Assalamu aleyküm. Akşamımız xeyir olsun. Gözəl qonaqlar, gözəl tamaşaçılar. Yəqin ki, məni burada görən insanlar biraz təəccübünü gizlədə bilməyəcək. Niyə? Çünki bu gül kimi şounun, verilişin aparıcısı deyəcəklər ki, görəsən hardadır, hara gedib. Bu indən belə, bu gündən belə siz gül kimi şounu mən Aşıq Telli Borçalı ilə izləyəcəksiniz. Bugün bələdçiniz mən olacağım, Aşıq Telli Borçalı. Bir daha sizləri salamlayıram, sizləri öpürəm, bağrıma basıram və deyirəm ki, Cavid, xahiş edirəm, başqa verilişə keçmirsən bilirəm. Gəlmişəm ki, bura, keçən dəfə gələndə o qədər xoşum gəldi. Studiyanız gözəl, insanlar gözəl, qonaqlar gözəl, əcdaha muzikantlarımız burada. Ona görə sənin xəbərin olmadan dedim ki, qoy Cavidin heç bir xəbəri olmasın. Onun yerinə özüm gəlib, xoşum gəldiyi üçün bu verilişi mən aparacam. Elə Cavid, elə sənin acığına mən gözəl muzikantlarımızdan bir dənə qəşəng... Təşəkkür edirəm, minnətdaram və buradan öz təşəkkürümü də Vadu müəllimə bildirirəm ki, bax, məni gül kimi şoya aparıcı dəvət etdiyi üçün, çünki bura çox gözəldir. Hörmətli tamaşaçılar, baxın, baxın, bu verilişə baxmasanız, elə bil banka 100 min pul qovsuz, amma çekini götürməmişsiniz. Bax, bura baxın ki, bura həqiqətən burada bir dənə şov olacaqdır. Heç bilmirəm, o da indi bizə Cavid baxanda nətər olacaq, bilmirəm. Elə sənin acığına... Cavid, nə olmuşdu? Deyirəm, sənin acığına. Gördüm, buradasın, dedim, mən gələcəm. Nə olmuşdu, Cavid? Biraz aparardım da verilişi, nə olmuşdu? Apar, mən əyləşəcəm. Bugün sən apar, oxu, şeirlərimi denə. Nətər əleyhinə danışırdım, gördünüz, nətər gəldiniz. Gəlin, belə eləyək, verilişin adını bir gün dəyişək, telli kimi şov eləyək. Və indi onu dəyişəydim ki, hələ qoymadın ki, deyəm ki, bu günləri gül kimi şovya yox. Telli şov olacaq burada, ona görə də sən indi qonaq kimi oturacaq, mən sənə o bizə nətər ki, belə yağdırırsan ne sualları, bax gör hələ, biraz biz çəkdiyimizi sən də çəkirəm. Onda mən qıraqda əyləşirəm, o bəzi ikinci aparıcılar olur, ancaq sponsor təqdim edir, onlar kimi oturacaq orada, olar mı? Olar, onlar elədirlər, amma mən... Cavid, həqiqətən səni çox istəyirəm, çox sevdim, çox gözəl insansan, o qədər səmimisən. Birinci dəfə gələndə deyirdim, Cavid, deyəsən orada bir az sesi və deyirdin, yox, belə sonra fikirləşdim, yox, axı bunun üzünə baxanda, özünə baxanda bilirsən, nə qədər nuraniliyi var. Ona görə də siz Cavidin verilişinə belə qaça-qaçla gəlməlisiniz, zəng vuran kimi heç nə demədən, birbaşa Space kanalına gəlməlisiniz, çünki Space...
elə spesdir, yekdir. Mən səni bir daha öpürəm, barıma basıram. Çox sağ ol ki, heç olmasa bir 10-15 dəqiqə mən aparıcılıq eləmişəm. Valla yenə deyirəm, mən əyləşə bilərəm, narahat olmuyor. Ataların belə bir misalı var, deyir ki, hər kəs öz qabında yaxşıdır. Amma sizi ilə də aparıcılıq eləyə bilərəm, yəni ki, heç bir çəkinmədən, düz deyək, sizdən çox adam birə çəkinir, ayda Cavidin verilişi orada nə suallar, nə filanlar. Mənim ki, söz boxcam əladır, söz üçün cibə girmirəm ki, birini dəyəcəm, beşini dəyəcəm. Sən kamandan danışacaq, mən sazdan danışacaq. Sən qabaldan danışacaq, mən kamançadan danışacaq. Yəni, demək istəyirəm ki, heç birimiz, məncə, mənə belə gəlir ki, heç birimiz uduzmarıq aparıcılıqda. Çünki Cavid də illərin aparıcısıdır, ha, elə bilməyin ki, ya, Telli, sən indi gəlməsən, nə olsun ki, sən söz bazan var. Amma o da Caviddir, ha, bura baxın. Burada qırğın olacaq, həqiqətən. Əsl telli şov olacaq burada. Telli Borçalı, təşəkkürümüzü bildiririk. Dəyərli dostlar, bugün axşamınız xeyir olsun. Bu arada qonaqlarımızı da salamlayıram burada əyləşən, musiqiçilərimizi salamlayıram və ekran önündən əyləşib bizi izləyən hər bir kəsə xoş gəlmişsiniz, deyirəm, Gülkümü şoya. Telli xanım gəlib, xoş gəlib, səfalar gətirib. Bugün canlı ifalar olacaq, bugün konsert olacaq. Bəli. Həmçinin digər qonaqlarımız da var. Mən istərdim, reklamlara keçəcək biz. Reklamlardan sonra dərhal bir-bir o qonaqları da dəvət eləyək, gözəl ifalar səslənsin, canlı ifalar olsun. Mən gözlərim üstə. Gəlsin onda reklamlar. Gəlsin. Baxın, buradan ayrılmReklamlar. Reklamlar bitdi, biz qayıtdıq və Telli xanım artıq buradadır. İcazənizlə digər qonaqları da dəvət eləyək. Baş üstə. Doğrudan da çox sevdiyim bir insanı bura dəvət etmək istəyirəm. Uzun illər öncə onunla bir neçədən verilişdə olduq. Amma son 7-8 ildir ümumiyyətlə qarşılaşmırıq nədənsə. Bəli. Gəlsin görək. Gəlsin görək. Gəlsin biz də görək olun. Hə, həm necə deyərlər, kübarlığı ilə, həm səsi ilə sevilən, seçilən Eldar Ələkbərovu dəvət etmək istəyirəm. Ay, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Eldar bəy. Axşamınız xeyir, həzizim, dəyərli insan. İlk öncə bizi televiziya tamaşaçılarını salamlayıram. Hər birinin axşamı xeyir olsun. Cavid, çoxdan da görüşmürük. Bəli, elə onu deyirdim. Heç dəyişməmsən, dəyərli qalmışsan. Bu çıxışlarımızı salamlayıram. Qonaqlarımızı salamlayıram. Azərbaycanımızın sevimlisi, harada var coşku, aləmə qatıb qarışdıran, yeri göy sirkəliyən milyonların sevimlisi, Telli Borçalını salamlayıram. Çox sağ olun, Eldar. Var olun, mənim əzizim. Çox eşitdim, sevə-sevə gəldim. Çünki biz dostuq, aramızda çox böyük xətir, hörmət var. Kövrək insansan, bir kəlmə sözə ağlaya bilirsən, musiqini duyursan, musiqini yaşayırsan. Belə insanlar da heç vaxt pisi olmurlar. Qəlbləri danışıqlarından uyğun gəlir. Maşallah. Salamlayıram, əlbəzə. Ötən verilişimizdə Telli xanım bir aşıqla gəlmişdir. Bəli. Ümumiyyətlə, Telli xanım haradadırsa, o aşıq da son vaxtlar elə onun yanındadır. Cavid, bilirsən nətəri, bu gəncləri həqiqətən xoşum gəlir. İstedadlı gənc olanda elə Eldar müəllimin özü də, yəni dayaq, onun mahnılarını bütün müğənniləri, Eldar, bir dənə o mahnından xoşum gəlir. Bəziləri varaq ki, paxıllıq edir, yox ev filan. Amma Eldarda mən bu şeyi görməmişəm, üzünə görə demirəm. Yəni, mən də onun istedadını görmüşəm. Ona görə demişəm, ilahi, yəni ki, cavan olasan, özdə klasikanı necə sökürsən, əsl sözün yaxşı mənasında sökürsən, klasikanı, yoxsa ki, bu arada belə də, yəni ki, elə belə bir az oynamalı mahnıza çalırlar, o yox, ha, hardan desən oradan. Ona görə də hələ mənim rəqibim, deyəsən, Şahindir, Şahini
Ona göre getirmişim ki ondan değişeceğim. Görüm kim bağlayacak. Ben tanıdığım için tüpbelem düz danışırsan. Benim dostumun oğludur. Bəhruz müəllimi salamlayıram. Ben neçə ildir tanıyıram. Ey uzun illerdir. Doğrudan. Valla bu klasikanı çalmak bilirsiniz de bu çabanlarınızın çok çetindir. Çok çetindir. O demek öyle baş sartel, orta sartel, ağır masajlarım, ne bileyim ne, belə mahnılar, üzdə olan mahnılar. Ama klasikanı görümsən, bəhməni çala bilərsən mi? Zarıncı, Mansırı, Dol Hicranı. Yəni ki, o qədər çətin havalar var. Yəni, Mansırın özellə ağlaşmadır da. Nənələrimizin ağlaşmasından götürülüb deyə o Mansırı. Həqiqətən Mansırını oxuyanda elə bir ki, adam İraq olsun da, ağlaşmadır. Ona görə də saz sənəti, bilirsən nətəri deyim ki, saz sənətini çox insanlar bəzən deyirlər ki, məsələn, aşıqdır filan, amma bizim kökümüz, soyumuz, aşıqdır, aşıq sənətini heç olmasa, o Elnarə Abdullayevə buradan salamlayıram, deyirdi ki, mən özüm xanəndəyəm, mən aşıq sənətini bilməsəm, məncə mən belə qəşəng da yani oxuya bilməzdim. O Elnarə xanım o qədər gözəl aşıq mahnılarında gözəl oxuyur ki, çünki aşığı bilir, klassikanı bilir ki, məsələn, onlarda da Şirvan tərəfdə nədir bu, döymə kərəmi var, bizdə deyirlər Quba kərəmi. Yəni demək istəyirəm Cavid, ona görə o oğlanı Şahini dəvət eləmişəm ki, yəni görsünlər ki, həqiqətən də ki, belə bir cavan nəsil yetişir. Yəni bizim sazımız, sözümüz həmişə yaşayıb, yaşayacaq, yenə də yaşayır. Eşq olsun. Nə gözəl. Onda gəlsin. Mən də üzrəşik şahin yararanım, mən xanlar qardaşım başda olmanın ansamblı salamlayıram. Var olsunlar. Aşıq Şahin gəlsin, ansambldan hələ danışacaq biz. Hə, gəlsin. Şahin gəlsin, Şahin gəlsin. Xoş gəlmisən Şahin. Əyləş. Otur. Bəh, bəh, səni bayaqdan yerə görə sığdıramırlar. Elə tərifləyirlər. Aşıq gördüyünü çağırar. Mən də salamlayıram bütün xalqımızı, bizi izləyən hər bir kəsi. Bu gözəl verilişə daha da gözəllik qatan bizim musiqisi qardaşlarımızı, bizim böyük sənətkarımız, mənim də çox dəyər verdiyim bir insan, Eldar müəllimi salamlayıram, Allah sizləri var eləsin. Və baxışınla yandırırsan sən məni, istəyirsən həyatından dam məni, bir insan tək öz fikrinlə am məni, fikri, xəyalı, gözəl, mədəni. Ay özündən xəbərsiz, dünya gözəli. Baxışın dondurur damarda qanı. Gülüşün xəstiyə bir can dərmanı. Yerişin andırır ürkək ceyranı. Hər sözü söhbəti duzlu, məzəli. Ay özündən xəbərsiz, dünya gözəli. Ay özündən xəbərsiz, dünya gözəli. Və mənə hər zaman dəstək olan bizim əzizimiz, dəyərimiz, Telli xanımı salamlayıram. Allah sizi var eləsin, var olası hər zaman. Sağ ol, Şahin, təşəkkür eləyirəm. Minnətdar olun, sağ olun. Yaman tərifləyirlər bir-birlərini, yaman. Yo, yo, tərif də öylü. Mən bəzən, bax, belə bir misal da var da, Cavid. Deyirlər ki, yaxşı gidin, adını eşit, amma üzünü görmə. Amma mən deyirəm ki, niyə ki, nədən? Əgər onun yaxşılığı varsa, onun qoçaqlığı varsa, onun cəsurluğu varsa, niyə biz onun ancaq elə adını eşidir? Qoy üzünü də görək, o bizə nəsib olsun da. Yəni ki, mən deyirəm ki, yaxşı igidin elə adını da eşitmək lazımdır, üzünü də görmək lazımdır. Çünki üzünü görəndə bir ayrı cəsarətli olursan, adını da eşidəndə bir ayrı. İkisi vəhdət təşkil eləyəndə, bəh, bəh, Allah göstərtməsin, yer göy alışıb yanır. Bəh, bəh, xalq öz qəhrəmanı tanımalıdır. Bəli, bəli, bəli. Borçalı ansamblını qeyd elədik biz və bu musiqiçilər buradadırsa, yəqin ki, onların rəhbəri də burada olmalıdır. Mən istəyərdim onu da dəvət eləyim. Marat Darvazlı gəlir. Ha, göydə ondakı çalın bir. Bəy, xoş gördük sizi də. Çox sağ olun, Allah razı olsun. Xoş günümüzdə görüşək inşallah. Hər kəsi salamlayıram. Bizi seyir edən tamaşaçılarımızı salamlayıram. Gözəl bir axşam olacaq. Gözəl bir dostlarla bir yerdə olmaq böyük bir şərəfdir ki, yaxşı musiqiçilərlə, yaxşı sənətçilərlə bir yerdə əyləşmək, bir verilişdə olmaq
Bir yer, deməli, bir yerlişdə olmaq gözəldir. Bir yerdə xəngəl yemək ondan da. O vaxt şey gözəldir. Sezon başlayıb. Sezon başlayıb. Bəli. Belə. Telli xanım, bugün ekskluzivlərlə gəlmişsiniz. Bəli, yenilikslərlə gəlmişsiniz. Bəli, bildiyim qədərilə yeni mahnılarınız var. Bəli, yeni mahnı yazdırmışam. Sözləri Aşıq Ələsgərin, musiqisi Aytəkin Qəmbər qızının. O da qəşəng aşıqdır, amma burdan deyirəm Gəncədə yaşayır. Onu bir dəfə dəvət edin, Cavid. Baş üstə. Baxın. Baş üstə. Çox gözəl sənətçidir. Gözəl saz ifadəsi, oxumağı, bəstələməsi. İndi bu oxuduğum mahnının musiqisi Aytəkin Qəmbər qızınındır. Salamlayırıq. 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 Da. Gözəl sənətkarımız. Aytəkin, Gəncədə durmursan, gəlirsən birbaşa space-ə. Birbaşa, birbaşa. Birbaşa. Başlayaq mı yufaya? Hə, onda yaxşı, ekskluziv. O gəlsin, bir dənə mənim sazım. Nə istəyir, sürəyiniz nə istəyir? Sazımı, sazınızı, gedib özüm gətirəcəm. Gəlsin, onu ver, Lalə. Hə. Gəlsin, yazmışam, gəlsini ver. Təhli xanımın sazı. Hə, qoy bir dənə mənim sazım. Bəli, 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 canlı. Hər şey canlı gözəldir, Eldar müəllim. Ay, çox sağ ol, təşəkkür edirəm. Aha. Gəlsin. Elmahının adı gəlsin. Ölürüm
Telli xan. Teşidcan. Bu sözler Aşıq Ələsgərindir. Bu Aşıq Ələsgər bu sözleri yazanda üzərinə mahnı bəstələməmişdi, yoxsa necə? Yox, Aşıq mahnısı bunu 8'likdir. Məsəl üçün baş sartelə də oxuya bilə, orta sartelə də oxuya bilərik. Yəni biz bunu Aytəkin bunu özü bəstələyib, bəli. Yəni biraz belə oynaq. Telli, mən belə başa düşdüm, rəhmətlik cavan vaxtı küsübmüş. Aha, bəli. Onu yazıq ki, deyin gəlsin. Bəli, ana xanıma. Bəli, bax, özü göstərdi də, gedişat özü göstərdi. Görsən, ona deyin yanıma gəlsin. İndi nə olar ki, Ələsgər də telli-telli yazıqdı da, sənə qurban olma. Yəqin o vaxtlarda rəhmətli Ələsgər babamızı nəsə biraz belə, nətər deyim, necə deyərləri, biraz xoşu gəlib o telli xanımla, ona görə o tellini də ilə bəstəliyibdir. Sənə qurban olma telli, bunu mən də oxuyuram. Allah ustadımıza rəhmət eləsən, onun ruhu qarşısında baş əyirik. Zatən aşıqlıq sənəti elə Göyçədən başlayır. Ələsgərimiz var, bizim alımız var. Yəni, demək istəyirəm, adını çəksəm, çəkməsəm biraz, bəli. Ona görə də aşıqlıq sənətçisi çox dərin sənətdir. Təbii ki, ümumiyyətlə, bütün türk dilli dövlətlər üçün, bütün türklər üçün o təməl bir sənətdir. Yəni, biz dastanlarımıza belə baxanda, elementar olaraq Dədə Qorquda baxanda, biz daha sonra Koroğluya baxanda əllərindən saz əski olmazdı onlar. Dəyərli qardaşım, bəli, uzağa getməyin. Ruhani, dilliyin, vakal var. 10 dənə, 20 dənə janr hamısı içində var. Özü də əsas olduğunun kötüyü, kökü ağlaşmadı. Ruhdur başdan əyələ. Bir dənə ruhanədə dayandır. Mənə qaraçını qoyuram, dubetlərini qoyuram, nə bilim, çox şeylər var. Məşdubatda bir yer var, çox sağ olun, xeyli razıyıq, var orada. Bu aşıq manısında orada deyir ki, ofçu qardaş, nə gəzirsən bu yerdə? Ceyranım, qadam mən alım, ceyranım, ağrını yalım. Yəni, bizim aşıq musikçilər... Hacı Bəyəmiz, Allah ona rəhmət eləsən, ruh qarşısında baş əyirəm. O, aşıqlar haqqında bilirsiniz daha nə deyib. Yəni, aşıq sənəti doğrudan, yəni, Şirvanımızın öz gözəlliyi var, Gədəbəyimizin, Borçalımızın, ümumiyyətcə, sazın səsi gələndə küsürlər barışmaq istəyir. Bax, bu da bir sirdir. Amma Eldar müəllim, deyirəm ki, Allah üzümüzə baxıb ki, aşıq olmayıbdır. Səzən elə deyirəm Eldara, o qədər gözəl aşıq mahnıları yazdırıbdır, o qədər gözəl, bilmirəm, orta sart elmi deyim, qəhrəmanımı, hansını birini desən, amma... Olmayacaq. Olmayacaq, yox, aşıq. Olmayacaq. Canlı olmayacaq. Olar, olar. Yox, canlı aşıq musiqisi istəyəcək sizdə. Olar, bəli, bəli. Reklamları, hə, reklamları izləyək, reklamlar da hal-hazırda. Vaxtınız var. Ay Allah, niyə reklamlar gəlir, qurban olun. Canlı ifalar demişkən, hal-hazırda bizim qonaqlarımız hazırdır və başlayırıq elə canlı-canlı gül kimi şoya. Hakim
Açılsın ya kimi sormasın eski. Qoşqar olasan ya da şah dağı, bax belə ucalasan ucalanda da, vətəndən, torpaqdan, eldən, obadan belə güc alasan gücalanda da, hər əsən küləklə yarışmayasan, toz olub yerlərə qarışmayasan, ay maraq, alçaq əməllərlə barışmayasan, belə öc olasan, öc olanda da. Quşlar səni deyib gələ yuvadan, adın misal qala dədə-babadan, vətəndən, torpaqdan, eldən, obadan, belə bacalasan bacalanda da. Zəlim xan, dağlara təpə gülməyə, qaya parçalanıb daş sökülməyə, mara, bax, başa qar yağsa da bel bükülməyə, bax, belə qocalasan, qocalanda da. Eşq olsun aqsaqqallarımıza, qocalarımıza. Ay, canan, yan, qoxsunu itirəm. Müzik
Hörmətim olsa da bığa saqqala Hörmətim olsa da bığa saqqala Aqsaqqal demərəm hər aqsaqqala Qurban olum babaların görünü aqsaqqal deyiblər Bir aqsaqqala Aqsaqqal var Ağdı saçı saqqalı Aqsaqqal var ağzı çaxır bakalı Aqsaqqal görmüşəm el aqsaqqalı heyranam kəlməsi dur aqsaqqala Yaşı qoca olsa ya uşaq olsa Özü zaman olsa ya qoca olsa Həvəskar özündə qanacaq olsa verərlər məclisə yer aqsaqqala Allah aqsaqqallarımızı canımıza Çox sağ ol Atam anam ay sarı tel Yandım ödüm Ay sarı tel Ay sarı tel Ay sarı tel Nur dilim ben
Reklamlarımız bitdi və Gül kimi show davam etməkdədir. Qonaqlarımızın səsinə, avazına bizim həkimimiz də yetişdi. Artıq gəldi, çıxdı. Xoş gəlib, səfalar gətirib. Kəpəz Hospitalının deyərdim ki, yeni transferlərindən biri və ən uğurlu transferlərindən biridir Kənan bəy. Və Azərbaycanda ən problemli sahə hansıdır? Yəni, hamının əsdiyi sahə. Uşaq. Təbii ki, uşaq həkimi və deyərdim ki, uşaq həkimləri ola bilsin çoxdurlar. Amma bu insanın qəbuluna düşmək belə çətindir. Çünki uşaq həkimlərin arasında orada da kateqoriyalar var da. A, B, D, hə, bir nömrə, iki nömrə A kateqoriyalı uşaq həkimidir. Xoş gördük sizi. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm. Bu nəyə görə deyirəm? Mən öz övladımı belə Kənan bəyə həvalə eləmişəm. Yəni, uşaq həkimləri çoxdur, bizim ətrafımızda da həkimlər çoxdur, amma sağ olsun Kənan bəy də bizi qırmadı, vaxt ayırdı. Əstəğfurullah. Kənan bəy, bax, havalar dəyişik, xəngəl havasıdır, yəni soyuqlar gəlib və bu soyuqlardan xüsusən də uşaqları qorumaq lazımdır. Xüsusən, eşitmişsiniz də, son vaxtlar məktəblərdə uşaqlarda öskürək, quru öskürək yaranıb. Nə öskürəkdir, nə virusdur, bilmir. Yekələrdə də elə öskürək. Yekələr özü bir uşaqdırlar. Yəni, biz hələ özümüz də uşaqıq. Əslində, biz də gedməliyik Kənan bəyin yanına, amma 0-18 yaş arası. 0-18 yaş arası, bəli. Uşaqları müayinə və müalicə edə bilirik, qayda, qanun və protokol üzrə. Bu, nə öskürəkdir bu yayılıq belə? Belə söyləyim ki, hər il biz payız mövsümünə keçən dövrdə uşaqlar arasında, bütün yaş qrup uşaqlar arasında keçməyən öskürək, boğucu öskürək və yaxud da qrip simptomları, yuxarı nəfəs yollarının respirator xəstəlikləri çox görə bilirik və son iki ayda da bir göy öskürək uşaqları daha çox yaxaladı belə deyək və onları çox üzdü, quru, boğucu, öskürək və öskürəyin sonunda bir rəngin qızarması və qusma halı müşahidə olunurdu. Sadəcə olaraq, bir yaşına qədər uşaqlarda bu özünü daha ciddi fəsadlarla, simptomlarla göstərə bilir. Çünki onlara edəcəyimiz dərman seçimimiz çox azdır. O baxımdan da onları daha həssas bir uşaq qrupuna aid edə bilirik. Bir yaşın üzərində olduqda isə nisbətən dərman seçimlərimiz geniş olur və daha rahat müalicə edə bilirik. O baxımdan da xəstəliyi törədən 90% və 80% hallarda viruslardır və bu viruslar uşaqları söylədiyim ki, yuxarı-aşağı nəfəs yollarını zədələyə bilirlər. Nə edək ki, bu uşaqlar bu xəstəliyə yoluxmasın, bu biz üçün çox önəmlidir. Təbii ki, profilaktik peyvəndlərin olunmasıdır uşaqlara bir yaşa qədər. Peyvəndlərin olunmasıdır, göz, görək əleyhinə və yaxud da pneumoniya əleyhinə peyvəndin olunmasıdır və yaxud da 6 aydan böyük uşaqlara, 1 yaşdan böyük uşaqlara isə payız mövsümü başlayan kimi biz onlara tez-tez xəstələnən uşaqlar qrupu var ki, onlar tez-tez qrip olur, xəstələnir, öskürürlər. 6 aydan bir səbəb biz araşdırırıq, heç bir şeyə bağlı olmayanda o zaman biz qrip aşısı edə bilir, qrip peyvənd edə bilir ki, uşaqlar tez-tez xəstələnməsinlər. Ancaq bununla yanaşıda yenə də xəstələnib öskürən uşaqlar varsa, biz müayinələr nəticəsində altda yatan səbəbi araşdırmalıyıq. Yəni, allergik uşaqlar bir qrup var ki, o uşaqlar daha tez-tez xəstələnirlər və onlara nəfəs darlığı müşahidə olunur ki, mütləq düzgün araşdırıb, düzgün müayinə edib altda yatan səbəbi bilməliyik və bir qrup uşaqlar allergik uşaqlardır və bəzən bizə müraciət edir ki, uşaqlar onların öskürəkləri heç cürə keçmir və biz yuxarı nəfəs yollarını mütləq göz önündə tutmalıyıq və adenoid yer arasında burun artıq əti deyə bilirlər ki, bu da uşaqlarda 1 yaşdan, 2 yaşdan böyük olan uşaqlara daha çox özünü göstərərək onlarda gecə yatan zamanı ağız açıq yatmağa biraz qrip başladı və nəfəs yolları tıxanır, ağızda nəfəs ala bilir ki, bu zaman uşaqlarda keçməyən quru və boğucu öskürək daha çox müşahidə oluna bilir. Bu baxımdan da valideynlər bu simptomları görəndə hökmən antibiotika qaçmasınlar, öskürəkçi preparatlara qaçmasınlar. Düzgün müayinə olunsun və düzgün təyinat verilsin. Elə uşaqlar var ki, biz bir adda dərmanla müalicə öskürəyi keçiririk. Adi natri xlor fizioloji məhlulla bir öskürəyi keçirə bilirik. Amma antibiotiklərin, ağır dərmanların, mərkəzi təsirli öskürək kəsici preparatları verməsinlər. Çünki onların çox yan bir təsiri var. Fəsadları pis olur. Bəli, ən önəmli problem isə antibiotikin verilməsidir ki, antibiotik təyin edəndə 100 dəfə, 1000 dəfə fikirləşib bir daha vermək lazımdır. Çünki biz ciddi problemlərdə antibiotiki təyin etməliyik. Antibiotik çox gözəl bir şeydir. Ancaq yerində verilərsə, düzgün verilərsə, o zaman biz düzgün bir yola keçmiş oluruq. O baxımdan da valideynlərdən çox xahiş edirəm ki, həssas bir qrup olan uşaq qrupuna düzgün yanaşsınlar, düzgün həkimə müraciət etsinlər və araşdırdıqdan sonra bizə müraciət etdiyi uşaqlar 6 ay, 1 il keçməyən bir öskürəyi var. Ancaq yenə də xalq təbabətindən, nə bilim nənələrin dediyi şeylərdən, qonşuların dediyi bir şeylərdə istifadə edirlər. O doşaqdan deyir, ver uşağa, o baldan ver uşağa, amma uşağa bal olmaz mən. Bir yaşda qədər o...
1 yaşına qədər uşaqlara bal vermirik, çünki botulizm xəstəliyi ola bilər. 1 yaşına qədər uşaqlara yumurtanın ağını verə bilmirik, allergik qrupa yarada bilir və valideynlər bir də uşaqlara inək südü, keçi südü verirlər. Deyirlər ki, keçi südü qiymətlidir, belə elə. Ən gözəl və ən qiymətli əvəz olunmaz süd ana südüdür və inək südü birbaşa içirtmək, keçi südü birbaşa uşağa içirtmək qəti qadağandır. Bunu da göz önündə tutsunlar zəhmət olmasa. Bu bayaq dediniz, yəqin ki bizim bu müğənnilərin də həssas yerlərindən biridir. Düzdür, sizin də lor deyilsiniz, amma yenə də bu haqda danışdıqsa, çox üzləşdiyiniz bir problemdir. Bunu əməliyyatsız, fuansız, bu necə həll eləmək var o adenoidləri, o polipləri? Var normal hal. İkinci, üçüncü və sonuncu, dördüncü belə deyək də, dərəcə. Biz düzgün müayinə etməliyik. Yəni 4 yaşına qədər uşaqlarda əməliyyat qəti qadağandır. Çox ciddi fəsadlar verərsə, 4-cü dərəcə olarsa və uşaq heç cürə nəfəs ala bilməsə, onlarda bir adenoid sifət yaranır, çənə sallanır, ağız açıq qalır və göz altında bir qara haşiyələr olur və bu uşaqlarda adenoid bir sifət yaranır. O zaman lor həkimindən düzgün qərar qəbul etdikdən sonra əməliyyat qərarı alına bilər. Ancaq 3-4 yaşdan tez qəti şəkildə olmaz. Əməliyyat etmək olar. 2-ci dərəcə, 3-cü dərəcə biz konservativ müalicələr veririk. Hipertonik fiziyoloji hipertonik məhlullar var. Onlardan edə bilirik. Onun heç bir yan təsiri yoxdur. Burun içində ödəmi götürür və uşaq normal nəfəs ala bilir və zamanla o kiçilib gedə bilir. Bir faktoru yenə də söyləyirəm, allergik bir faktor var ki, hər zaman yuxarı nəfəs yollarını qıcıqlandırır. Tətikləyici bir faktordur. Bunun qarşısını biz almaq lazımdır ki, ev tozuna qarşı ola bilər, rütubətə qarşı ola bilər, ev akarlarına qarşı, genələrə qarşı bir allergiyası ola bilər ki, davamlı uşaq evdə, valideyn uşaq oynadı, tullandı, qaçdı, burnu tutuldu, asqırdı, səhər yuxudan durur, asqırmalar olur. Bu davamlı şəkildə burun yollarını qıcıqlandıraraq həmin prosesi aktivləşdirə bilir. Bu baxımda da yenə də faktor aradan götürdükdən sonra, təbii yollar etdikdən sonra uşaq normal nəfəs alırsa, zaman-zaman vəziyyət düzəlir. Bu nəfəs almaq çox önəmli bir şeydir. Bir dənə sual versəm. Bəli, buyurun, buyurun. Bəzən deyirlər ki, oxuyanlar, məsəl üçün, toya getdim, bugün toya gedirsənsə, bal yeməməlidir. Yəni, bu nə dərəcədə doğrudur yoxsa? Amma mən yiyirəm, gedirəm, ilə güzəndə oxuyuram ki. Təbii, yəni, bu düzdür. Allergik adam deyilsə, təbii və doğal bal yemək bir ziyan eləməz. Yox, mən allergi, heç bir şeyə allergiyam yoxdur. Maşallah, maşallah. Amma bəzi adam deyir ki, mən bal yedim, mənim səsimə təsir elədi. Mən, valla, bal yedim. Lap biraz da qəşəng oxuyursan, hələ üstünə plus xəngəl yiyəndə ondan da qəşəng oxuyursan. Siz əsil sənətkarlarımızdansınız. Çox sağ olun, təşəkkür edirəm. Səsiniz təbii olarsa, doğal olarsa, istəyir bal, istəyir nə, heç ona təsir edə bilməz. Bəzən deyilə, bal, səsin batıb yumurta iç, belə şey yoxdur. Allah tərəfindən verilən səsə... Acı qeyiş bəs eləyir, hə? Hə, bir dənə yumurta neyniyyəsidir. Sən gərək Allah taala yanı versin ki o səsi, yoxsa ki yumurta ilə səs asılar. Bəli, bəli, bəli. Təbii ki, səsi qıcıqlandıran təbii ki şeylər var. Yəni bayaq dediyim elə o acıq olsun ki, tərkibində istiot varsa səsi qıcıqlandıracaq. Amma həkim, süd içəndə həqiqətən, süd içəndə doğrudan səsə bəzən deyirlər, yox, süd içirəm yumuşa. Xeyr, süd içəndə yaxşı olmur. Amma xüsusi səs mütəxəssisləri var ki, o səs tellərini davamlı nəzarətdə saxlamalıdır bizim müğənnilərimiz ki, həmişə səs yerində olsun. Amma səsi gözəl olan insana heç nə... Bəzən deyirlər, istot tökmə xəngələ. Nə danışırsan, ha, belən ki, lapadan tökürəm də yiyirəm, nağarım. Çörə ilə yersiz xəngələ. Səsin rəngi də, ahəngi də birbaşa insanın xarakterindən bağlıdır. Bəli, bəli. Bir də ürək olmalıdır insanda ki, yerinə yetirə bilsin. Sən özündən razısansa da Allah təala sənə heç vaxt toxunmağı verə bilməz. Yeməyindən dasıdır, nə yiyirsə da... Düzdür. Əgər sən bu dünyanın gəlişini gəlişən dərk edilsəsə, vicdanını anlatmarsan, onda duyuqsallıq gələcək. Mikrofon əllərmə. Onda duyuqsallıq gələcək. Yox, əlləm qallamsansa, əlləm qallam kimi toxuyacaq. Elə ona görə deyirlər də, əl vurma mənim nəbzimə, yoxdur məndə canay həkim. Əlbəttə ki, sən biləsən, bu sirri pünhanay həkim. Uzaqdır yollar arası, bulunmaz dərdin çalası. Bax, bu Cavidin məndə yarası olubdur nişanay həkim. Eşq olsun bütün həkimlərimizə. Eşq olsun. Eşq olsun. Terli xanım elə danışır, hiss edirəm ki, acıyıb. Acıyıb. Hə, bəli. Elnar bəyin ifasını dinləyək, elə o gözəl səsdən danışırsa. Sənsiz səhər açılmayır. Sənsiz səhər açılmayır. Bütün səhərlərimiz öz dəyərlərimizlə açılsın. Amin inşallah. Buyurun. İnşallah. Buyurun.
Ay, təşəkkür edirik sizə Eldar bəy, minnətdarımızı bildiririk. Bu necə oldu ki, belə lirika-lirika ardınca belə biraz ritmik mahnı? Mən dəyərli sənətkarımız Niyaməddin Musayevin mənim böyük qardaşımı salamlayıram. Onun repertuarındandır. Niyaməddin müəllim mənə ümumiyyət söz mahnılarında yaxşılıq yaradıb. Məndən soruşma, nə istəyirsən ifa et. Çünki aramızda böyük xətir-hörmət var, bir dəyərlər var. Sadəcə... Lirik mahnı sonra bu disko ritmi... Mikrofon biraz yaxın. Vəhdət bağlayır ikisi bir yerdə. İkisi bir yerdə olanda sənsiz səhər açılmayır, yalanmış. Dünyanın, həyatın gedişatı belədir. Ona görə də bir növ insanlara bir örnəkdir. Həyatımız belə gəldi, gedərdi. Ona görə gərək biz qalib millətik. Biz gərək sevək bir-birimizi, bir-birimizə can deyək. Bu anın, bu dəqiqənin qədrini bilək. Bayaq doktor gəldi. Doktor sənətini sevirəm, bütün doktorları salamlayıram. Amma uşaq həkimi olmaq daha məsuliyyətli, daha incəlik tələb edir. Dedi, bayaqlar dedi, gəlmişdim, qulaq asırdım sizə, ruhum dincəldi. Biz də insanlar üçün çalışırıq ki, ruhları dincəlsin, əhvalları gözəl olsun. Var olasınız. Marat bəy, nə vaxtsa olacaq mı bu, hamı bir-birinə can deyib can eşitsin? Hə, bu dünyadan söhbət gedir. Mən öz bildiyimi deyim, mənim... Tanıdığım insanlar, elə mənə can deyirəm deyim, mənə də can deyirlər. Çünki mən heç kimlə işim olmayan bir adam. Elə şey olmaz ki, heç can deyirəm. Valla, inan Allaha, mən nə qədər pislik eləyən insanlar var, yaxşılıq eləyirəm. Utandığından sonradan can deyirəm. Göydondakı tutandan sonra olardı nəsəlçə. Biraz ondan da qabağa var idi. Gördün mü? Doğrudan bu göydondakı məsələnin bir açıqlıq gətirin bizə. Çünki hərə bir tarixçi fikirləşir bu barədə. Yəni, nətər olub ümumiyyətlə? Valla, heç bir tarixçəsi yoxdur, sadəcə bir mahnıdır. Bu mahnının sözləri demək olar ki, 2005-ci ildə yazılmışdı. Mən Rusiyadaydım, dostlarla bir yerdə idik. Tamam başqa bir səhvkidə yazılmış mahnı idi. Sonra bu, belə deyim, el şənliklərində oldum. Elə düşüncələrim vaxt aşırı, hərdən mən özüm çızma qara eləyirəm. Sözlər, musiqlər özümdən olur mənim, çox şeylər var belə. Nəsə belə, daha da baxdım ki, daha mükəmməldir. Bütün toylar. Bunu belə elədim. Göydondakından başlayıb. Yaxşı, o göydondakı qız sarışın idi, yoxsa qaraşın idi? Donu göydü. Yox, o sadəcə donu göydü. Öz içində nədir bilmirəm. Valla, başa düşmədim yenə. Saçın rəngini soruşurdu. Əsas donu idi, saça kimi getməlidir. Onu da düşün ki, evə getməlidir. Yox, sonradan elə bir şeylər olduğunda, onu da gəlinə, çox uzatmayaq bu məsələ, çox uzatmayaq. Mən bildim nə deyirsən, bu evə Thank you.
sarışınım. Bu kadar naz olmaz ay sarışınım. Bu kadar naz olmaz ay sarışınım. Olmaz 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 ay sarışınım. Bu kadar naz olmaz ay sarışınım. Bu kadar naz olmaz ay sarışınım. Sarışın sarışın kızların kadısan. Sarışın sarışın derdime vardısan. Sarışın sarışın kızların tadısan. Sarışın sarışın derdime vardısan. Sarışın sarışın kızların tadısan. Sarışın sarışın derdime ladısan. Sevdalı çağlar yadındadır mı? Bir mən gidiydim, bir de sen gözəl. Dünyada bana tək dəli yox idi, yox idi dünyada sənə tən gözəl. Və heç demirsən mi, hardadır görən? O ipək sasına nərcizlər hörən. Sən idin onlara yaraşıq verən. Nə çiçək gözəldi, nə çəmən gözəl. Sevgi bir yol gələr adama haqdan. Elə aşiqinəm sənin o vaxtdan. Gözümə ağ düşüb yola baxmaqdan, ürəyə xal düşüb, saça dən gözəl. Mən ömür sürmədim, vaxtı uzatdım. Sənsizlik oduyla alışdım, yandım. Mən ömür sürmədim, vaxtı uzatdım. Sənsizlik oduyla başımı qatdım. Göynüyə göynüyə, əlliyə çatdım. Gülə gülə öldüm, öldü sən gözəl. Gör mən nə saymışam, fələh nə sayıb.
Dönüb sənə baxmaq sayılar ayıb. Aradan 40 igid ömrü adlayıb. Mən həmən dəliyəm, sən həmən gözəl. Mən həmən dəliyəm, sən həmən gözəl. Odun gətirmişəm odun dağından. Ocağın altını qalıyım ana. Baxıram xəngələ quru dəmirsən. Gətir əllərini yalıyım ana. Qayğılı günlərim incidə səni. Dəyəndə oxloyum ağlada məni. Ununu, urvanı, xamır təhnəni. Dağdım süfrəni talıyım ana. Yalancı ömrüm, yalan ömrüm. Talanan ömrüm, talan ömrüm. Mən şair balanam. Qalan ömrümü, ömrümün üstünə çalayım ana. Ömrümün üstünə çalayım ana. Heyifdir anasız olmasın uşaq. Qəlbindən min boran qar gəlib keçər. Qurumaz, səkilməz gözünün yaşı gecəsi gündüz zar gəlib keçər. Əmi dayı qucağına götürməz, qohum qonşu ona nəzər yetirməz. Ata da cibindən alıb gətirməz, nə qədər əlindən var yalıb keçər. Sanarsan yanağı solğun xəzəldir. Nəşəsiz yaşamaq ömrü gözəldir. Hüseyn Arif hər şeydən ana gözəldir. Bəs niyə könlünlə yar gəlib keçər? Bəs niyə könlünlə yar gəlib keçər? Təşəkkür edirik. Dostlar, sizə də təşəkkürlər. Bu arada musiqiçilərimizə təşəkkür. Bir alqış səslənsin Borçalı ansamblına. Çox gözəl sənətkarlar. Bəli, sağ olsunlar, var olsunlar. Bugünkü günümüzə elə siz demişkən rəng qatdılar. Elnar müəllim, minnətdarıq. Sağ olun, siz sağ olun, var olun. Telli xanım, eksklüzivlərlə gəldiniz, eksklüzivlərlə də gedəcəksiniz yəqin ki bugün. Barat bəy. Çox sağ olun, çox gözəl axşam oldu. Çünki istədiyimiz dostlarla bir yerdə olduq. Gözəl musiqiçilərlə olduq, həkim qardaşımızla olduq.
Sazbənd gözəl dostumuzla olduq. Nə xoş günə gözəl ki, bizi seyr edən tamaşaçılara xoş istirahət bəxş edə bildik. Var olun. Sağ olun, var olun. Şahin bəy. Zavid bəy, çox sağ olun. Bir daha sizə təşəkkür edirəm. Rəhbərlik başda olmaqla, dəyərli musiqi qardaşlarımıza, dəyərli sənətkarlarımıza, həkim dostumuza. Marat bəy, var olasınız. Elirəm, var olun. Telli xanım, siz də var olasınız. Allah razı olsun hər birinizdən. Dəyərli dostlar, siz sabah bizi eyni vaxtda izləyəcəksiniz. Hal-hazırda isə hamının acığına Telli Borşalı ifa eləyəcək. Gəl, ay Telli, gəl. Verin, gəlsin. Özür dilerim, vaxtımız yoxdur. Tez vermək lazımdır, tez. Nə istəyirsiniz? Vermişəm orada mahnını. Mahnını zəhmət olmasa, Telli xanımın mahnısı gəlsin. Suyum